öyrəndim, həm də məşqçi kimi mənə çox böyük təlimlər oldu. Biz bunun nəticəsini həm gimnastlarımızın ümumi fiziki hazırlığında, həm də yarışlar zamanı çıxışlarında aydınca görə bilirdik. Əminəm ki, bu dəfəki gəlişimizlə də əlavə nəticələr əldə edəcək. Çünki çox təcrübəli, öz işinin vurğunu olan insanlarla çalışırıq. Bu da bizi sevindirir, həvəsləndirir və qarşıdakı yarışlara hazırlaşmağa daha da əlavə ruh hissəliyi yaradır. Hal-hazırda təlim məşqlərimizdə Naxçıvan gimnastları 4 nəfərdir. Gimnastikaya 3 yaşına 11 yaşına qədər qəbul edirik qız uşaqlarını. Gimnastika hamı üçündə isə hər kəs iştirak edə bilir 7 yaşından 70 yaşına qədər. Mədəniyyət Mərkəzində Bədii Gimnastika 2015-ci ildən fəaliyyət göstərir. Bu dövr ərzində biz bir neçə nailiyyətlər əldə edəmişik və artıq iki bədii gimnastımız yığma komandaya cəlb olunmuşdur və bu bizim üçün çox qürur vericidir. Bundan səvayə bir neçə beynəlxalq və milli yarışlarda iştirak edib və fəxri kürsüyə qədər yüksəlmişik. Milli Gimnastika Arenasında bir həftəlik təlim məşqləri gimnastlar üçün həm çox böyük bir təcrübədir, həm də çox böyük bir motivasiya deməkdir. Onlar həm milli komandanın üzlərinə baxıb daha çox nailiyyətlər əldə etmək istəyirlər və onlara daha çox bənzəmək istəyirlər. Bu, bizim üçün qarşıdakı yarışlarda böyük əhəmiyyət göstərəcək. Ötən il gimnastlarımız bir neçə beynəlxalq yarışlarda çıxış elədilər. Son yarışımız oldu Azərbaycan birinciliyi, Bakı birinciliyi Naxçıvanda keçirilmiş beynəlxalq yarışda və çox sayılı medallarla Bakıya dönmüşdür.